qərargah 1 iyul tarixinə etibarən toy, nişan və ad günü mərasimlərinin keçirilməsi ilə bağlı qərar qəbul edib. Paytaxt sakinlərinin bu qərarla bağlı münasibətlərini öyrənməyə çalışdım. Necə qarşıladınız bu xəbəri? Çox yaxşı. Adı toydu da. Yəni sevindiniz mi? Əlbəttə. Qoç cavanlar, gənclər evlənsin. Bəs şərtlərlə bağlı münasibətiniz necədir? Yəni vaksin vurdurmalısınız, COVID-19 pasportu tələb olunacaq. Lap yaxşı. Hamı necə biz deyil. Toylarınız var mıydı? Yarımsı qalan toyunuz və ya da ki planlı olan bir toyunuz var mıydı? Nişanlı qohumlarımız çoxdur. Toyları olacaq, biz də iştirak edəcəyik. Toyların keçirməsinə münasibətiniz, yəni bu qərar qəbul etdi. Necə qarşıladınız bu qərarı? Açığı mən toylara heç getmirəm. Getmirsiniz? Heç getməmisiniz toya? Yəni heç əlaqəm yoxdur elə şeylərlə. Xoşlamırsınız yoxsa necə? Prosta. Birdən ən yaxın ailənizdən biridir və yaxud da rəfiqənizin toyudur. Bunlardan nəsə olmaz. Əlim üzmüşəm ona görə yəni. İnanmırsınız. Olmalıdır, əgər lazımdırsa, niyə də eləməyək? Onu da vurmaq lazımdır. Bəs yarımçıq qalan toyunuz var mıydı? Yəni, planda olan toylarımız? Planda olan toylar çoxdur. Yəni ki, hamısı qalıb. Qızlarımız, misal üçün, elə belə istəmirdilər evlənsinlər. Yəni, istəyirlər toy olsun. Həyatın olan gündür, onu da istəyirlər ki, öz ürəkləri istədiyi kimi olsun. İstəyərdi ki, cavanların ürəyi istədiyi kimi olsun. Toylar olar, təmtəraqlı, dəbdəbəli, çoxlu adam. Onu heç istəməzdim, qızım. Elə belə bir insan kimi. Çünki varlılar o dəbdəbəni eləyir. Elə toy da üzrən əraq yaz məclisində. Amma kasıb da məcburdur, ondan girir. Qalmamaq üçün gedə borca düşə, banka girə, nəsə 100 borçdan, 100 xərçdən gələ o varlığına əyaqlaşmasa, heç olmasa biraz ona yaxınlaşa. Qohum da, tanış da, bildiklərimiz də toysuz elədilər, lat məşhurlardan da toysuz elədilər, ailəni qurdular. İndi toy da istəyərlər, bir kampaniya eləyərlər. Valla, mən kampaniyanın tərəfdarıyam. O böyük toyun tam əleyhinəyəm. Çox gözəl münasibətim də əladır. Yəni, bu çox gözəl bir qərardır. Amma insanlar da belə məsafəni bəzən belə saxlasa yaxşı olar. Şərtlər var ki, vaksin vurdurmalısınız, COVID-19 pasportu almalısınız. Yəni, toya getmək üçün bu şərtlər tələb olunur. Siz qaydalara riayət edəcək? Vaksin belədir, vaksin mən özüm də vurdurmamışam. Yəni, bəzi tanıdığım insanlardan vurduranlar olub, deyir ki, biraz pis təsir eləyir belə. O cəhətə görə yox, vaksinə görə, yəni mən onu tam demirəm, insanlar vurdursun. Yəni, mənşə bir o qədər də bilinmir. Amma belə toyların açılmanı çox gözəl bir qərar. Bəli, bəli, qardaşım toy eləməlidir, onun toyda daim oğludur, o da belə nişanlıydı, toy eləməlidir. İnşallah ki, bu xəbər onlar üçün də gözəl bir xəbər olur. Mən sevinmədim, yəni, nə biləm, mən xoşlanmıram toylara gedməyəm. Niyə xoşlanmırsınız toylara gedməyəm? Mən çox səs qoyurlar ona görə. İndi hazırda yeni qərarlara əsasən toylarda az adam olacaq, 50-dən 150 nəfərə qədər, yəni onda gedəcəksiniz? Bəlkə indi bir-iki dəfə gedərəm, yəni az adam oldu ona görə. Bəs toylarda keçirəcək şərtlərlə razısınızmı? Yəni, bəzi şərtlər var ki, COVID-19 pasportu almalısınız, varınızdır? Yox, yox, məncə. Olmasa toya buraxılmırsınız? Onda razı deyil. Vaksin vurmaq yaxşı idi, onun üstə vurulmalıdır. Ancaq bu toya dəvət eləyəndə bir az pis çıxır ki, sən COVID-19 vurmursan yoxsa yox, bir az o problem yaradır, başqa heç bir şey. Əvvəl kimi lazım deyil, 100 nəfər, 150 nəfər əladır, qərar superdir. Bir dənə o, nədir o, iğnənin vurulmasını şərt, bir dənə o şərt. Maskadır, əladır, o da yaxşıdır, hər şey, bir dənə bu iğnə çoruyur. Onunla barışmaq istəmirsiniz? Onlarla barışmaq biraz, yox, toya dəvət, səni COVID-19 vurmursan, vurmamırsan, biraz o pis çıxır da, yəni, o, biz soruşa bilmərik, ev yəsi soruşsun ki, sizdə iğnə vurulub yoxsa yox. Bir dənə bu şərt olmasa, qalanı əladır. Zab, yaxşı. Bəs yarımçıq qalan toylarınız, yəni planda olan toylarınız var mıydı?
planda olan toylar o qədərdir ki, Allahın köməyində çoxdur. Ancaq ki, deyilir, mənim oğlumun biri özü elə o qalıb. Yəni, Allah xoşbəxt. Çox sağ olun, Allah sizə də kömək olsun. Əladır, şərtlər əladır. Bir dənə o iynə məsələsi biraz bura kördür.